bugün sizlere kısaca SMA, yani spinal muskular atrofiya hastalığı hakkında məlumat vermek istedim. SMA hastalığı skelet əzələlərindəki zayıflık ve atrofiya ile karakterize olunan genetik bir hastalıktır. Buna esasen əzələ hareketini idare eden motor nöronlar olarak adlandırılan xüsusi sinir hüceyrələrindəki itki səbəbiyyət verməkdədir. SMA xəstəliyində əzələ zəifliyinin şiddəti yaş ötdükcə daha da pisləşir, vəziyyət daha da kəskinləşməyə başlayır. SMA xəstəliyinin özünün 5 tipi var, tip 0, 1, 2, 3 və 4. Hər bir tip, ayrı-ayrı tiplər olmağına baxmayaraq, hər bir tip eyni gendəki mutasiya, yəni dəyişiklikdən qaynaqlanmaqdadır. Hər bir tipin öz içərisində xəstəliyin başlama yaşı və xəstəliyin ilerleme şiddəti fərqlənməkdədir. Tip 0-da artıq körpə daha doğulmadan əvvəl ana bətnindəykən xəstəlik öz əlamətlərini biruzə verməyə başlayır. Ana bətnində körpənin hərəkəti nisbətən digər körpələrə nisbətən az olur və doğulduğunda isə əzələ tonusu düşük olmuş olur. Zaman keçdikcə artıq əzələ zəifliyi daha da şiddətlənməyə başlayır və bu körpələr tənəffüs əzələlərindəki problem səbəbiylə tənəffüs çatışmazlığı yaranır və artıq tam bir yaşına çatmadan körpələr dünyasını dəyişir. Tip 1 isə digər adıyla da Verdin-Kofman xəstəliyi olaraq bilinir. Azərbaycan üçün ən çox yayılmış əzələ xəstəliyidir. Hansı ki, körpələr dünyaya gəldikdən artıq bir neçə ay sonra xəstəlik öz əlamətlərini biruzə verməyə başlayır. Körpə başını hərəkət elətdirməkdə çətinlik çəkir, sərbəst köməksiz oturmaqda çətinlik çəkir və zaman keçdikcə artıq udğunma problemləri başlayır və biraz daha zaman keçdikdən sonra isə tənəffüs əzələlərindəki problem tənəffüs çatışmazlığına səbəb olur və bu körpələrdə yenə bir yaşına çatmadan artıq dünyasını dəyişir. Tip 0 və tip 1 dediyim kimi xəstəliyin ən şiddətli formalarıdır, amma tip 2, 3 və 4 isə biraz daha az şiddətli formalarıdır. Tip 3 isə Azərbaycanda elə də çox geniş yayılmayıb. Tip 3-də də əzələ zəifliyinin şiddəti elə də ağır formada olmur, ancaq zaman keçdikcə yenə əzələ zəifliyinin şiddəti artmağa başlayır və bu xəstələr artıq 20-li 30-lu yaşlarında dünyasını dəyişir. Tip 4 və tip 5 isə nadir növlər olaraq bilinməkdədir. Pasientlər hər ikisində normal yaşam sürəsinə sahib olurlar, yəni dünyasını dəyişmir. Ancaq tip 4-ün belə bir özəlliyi var ki, tip 4-də artıq yetkinlik dövründə bu xəstələrdə əzələ zəifliyi artdığına görə və bərpa oluna bilmədiyinə görə artıq əlil arabasına məhkum qalırlar. Bəhs etdiyim SMA xəstəliyinin bu 5 tipi də eyni gendəki mutasiyalardan, yəni dəyişikliklərdən qaynaqlanmaqdadır. Ümumilikdə bu genlər SMN genləri olaraq adlandırılır, amma iki yerə ayrılırlar, SMN1 və SMN2 genləri. Laboratoriyada analiz verdiyimizdə ilk olaraqdan pasientdə SMA xəstəliyinin olub-olmadığını SMN1 geninə baxaraq müəyyənləşdiririk. Əgər müəyyənləşdirdik ki, pasientdə SMA xəstəliyi var, ancaq bu səfər hansı tipin olduğunu müəyyənləşdirmək istəyiriksə, bu səfər isə SMN2 genlərinə baxırıq. SMN2 genlərini kontrol edirik və buna görə həmin genin kopya sayısına görə hansı tip olduğunu müəyyənləşdiririk. Hər bir insanda, normada bir genin iki kopyası var. Birini atadan, diğerini isə anadan alırıq. Ancaq SMA'da isə bu kopya sayısı 1 olabileceği kimi artıq 5-ə qədər, 5 və 5-in üstündə də ola bilir ki, bu da artıq SMA xəstəliyinin tipləri ilə əlaqədardır. SMA xəstəliyinin irsiyyət tipi autosomal resesivdir. Yəni, qohum evliliklərində ortaya çıxma riski yüksək olan bir xəstəlikdir. Bəhs elədiyim kimi, hər birimizdə hər genin 2 kopyası var və 1 kopyanı atadan, 1 kopyanı isə anadan alırıq. Autosomal resesiv irsiyyət tipinə sahib olan xəstəliklərdə isə hər 2 kopya qüsurlu olur. Yəni, bu vəziyyətdə ata və ana daşıyıcı olur. Genin bir kopyasında qüsur olur, ancaq uşaqda isə, doğulacaq körpədə isə hər iki kopya qüsurlu olur. Yəni, ata və anadan qüsurlu kopyaları aldığı üçün artıq uşaq SMA xəstəliyi ilə dünyaya gəlmiş olur. SMA xəstəliyi şiddətli bir xəstəlik olduğuna görə hər zaman məsləhət görülür ki, özəlliklə qohum evliliklərində genetik müayinədən keçilsin, nəsil sorğulaması olunsun ki, nəsildə hər hansı bir insanda əzələ zəifliyi və ya əzələ boşluğu kimi şikayətlər olubmu, yəni bu artıq hal-hazırda yaşayan biri də ola bilər və ya dünyasını dəyişmiş körpələr də ola bilər. Əgər belə bir şikayət varsa və qohum evliliyi etməyi planlaşdıran bir ailədirsə,
Onlara tövsiyə olunur ki, SMA xəstəliyi baxımından daşıyıcılıq analizindən keçsinlər ki, bu bir növ doğulacaq körpəni bu xəstəlikdən sığortalamaq üçündür. SMA xəstəliyinin terapiyası necə aparılır? Xəstəliyin terapiyasında hal-hazırda tək təsdiqlənmiş olan tək metoddan istifadə olunur. Bu gen terapiya metodudur. Gen terapiya metodu ilə hazırlanmış Zolgensma adı verilən dərman preparatından tək dozada vena daxilinə vurulur. Bu sadəcə 2 yaşından balaca olan uşaqlar üçün təsdiqlənmiş və istifadə oluna bilən terapiya metodudur. SMA xəstəliyi kimi ciddi və şiddətli genetik xəstəliklərdən yayılmaq üçün və doğulacaq körpənin sağlam şəkildə dünyaya gəlməsini qarantiləmək üçün yaxşı olar ki, qohum evliliklərindən uzaq durulsun. SMA xəstəliyinin diaqnostikası keyfiyyətli bir şəkildə Afgan Genetik Diagnos Mərkəzində həyata keçirilir. Eyni zamanda pasiyentlərə genetik konsultasiya da verilir. Adətən pasiyentlər bizə genetik müayinə üçün yaxınlaşdıqlarında artıq ailədə bir və ya iki uşaq itkisi olmuş olur. Əlbəttə ki, bu ailənin xəstəlik haqqında məlumatı çox olmadığından irəli gəlir. Ancaq yaxşı olar ki, bu kimi fəsadların qarşısını almaq üçün cütlüklər genetik mütəxəssisə vaxtında müraciət etsinlər.